Kristal Abşeron şirkəti pilot layihəyə uyğun olaraq 16 mərtəbəli yeni müasir görkəmli yaşayış binasını istifadəyə verib. Qəzalı vəziyyətdə olan yaşayış binası sökülərək yerində müasir görkəmli yaşayış binası tikildi. Sakinlərə isə müvafiq avadanlıqlarla təchiz edilmiş tam təmirli mənzillər verildi. Bütün bunlar Kristal Abşeron şirkət tərəfindən həyata keçirilib. Paytaxtın Yasamal rayonu Şərifzadə küçəsində Kristal Abşeron şirkət tərəfindən pilot layihəyə uyğun olaraq inşa edilən 210 mənzillik yeni müasir yaşayış binasının rayon icra başçısının və şirkət rəhbərliyinin iştirakı ilə açılış mərasimi olub və bina sakinlərin ixtiyarına verilib. Açılış mərasimində çıxış edənlər bildiriblər ki, bu şirkət tərəfindən inşa olunan sayca 3-cü binadır. 2016-cı ildə isə pilot layihə formatında 16 mərtəbəli, 1, 2 və 3 otaqlı 210 mənzilli yaşayış binasının inşasına başlanılıb. Kristal Abşeron şirkəti tərəfindən tikilən ümumi sahəsi 11.300 kvadrat metr olan binada 42 ailəyə tam təmirli, bütün şəraiti olan müvafiq avadanlıqlarla təchiz edilmiş mənzillər verilib. Yaşayış binasında sakinlərin rahatlığı üçün hər bir şərait yaradılıb. Sakinlərin istirahəti üçün geniş həyət və uşaq meydançası da tikilib. Həyata keçirilən layihənin əsas məqsədi qəzalı vəziyyətdə olan binalarda yaşayan sakinlərin mənzil məişət şəraitini yaxşılaşdırmaqdır.